وَإِذَا ضَرَبْتُمْ فِي الْأَرْضِ فَلَيْسَ عَلَيْكُمْ جُنَاحٌ أَن تَقْصُرُوا مِنَ الصَّلَاةِ. بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على محمد وآله الطاهرين. سلام عليكم عزيز və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Müsafirin hökmləri dərslərində keçən dərsimizdə müsafirin 5-ci şərti olan səfərin haram olmaması şərti barəsində söhbət etdik və dəqiq olaraq 11-ci məsələ, yəni ov səfəri barəsində danışdıq. Dedik ki, ov səfərindən bir neçə məqsəd güdülə bilər, bir neçə hal burada təsəvvür oluna bilər. Birinci hal budur ki, ov səfərindən məqsədi sırf əyləncədir və buna ehtiyacı yoxdur. Başqa yerdən, məsələn, gəlirləri var, sırf əyləncə məqsədi ilə ova gedir. Məsələn, buna misal vurduq həvəskar ovçular kimi. Burada alimlərin nəzərləri qeyd olundu. İkinci hal bu idi ki, ticarət məqsədi ilə ov səfərinə gedir. Burada həmçinin hökmlər qeyd olundu və üçüncü halda özünün və ailəsinin dolanışığı üçün, ruzisi üçün səfərə gedir, ov səfərinə gedir. Yəni, məqsədi ticarət deyil, əyləncə üçün də getmir. Sırf istəyir ki, ovlasın, bir ovlasın heyvanı, ovladığı heyvanı gətirsin öz evlərinə və özü və ailəsi istifadə etsinlər. Onu satmaq məqsədi də yoxdur. Burada alimlərin nəzərləri qeyd olundu. 5-ci şərtin bir neçə məsələsi də qalıb, inşallah bunları da izah eləyək. 12-ci məsələ bihudə və faydasız səfər barəsindədir. Bir insan əgər bir səfərə gedərsə, həmin qeyd etdiyimiz şərtlərlə əvvəldən getmək niyyəti olsun və şəri məsafə həddində getmək məqsədi olsun, lakin bu səfərdən heç bir məqsədi yoxdur. Nə ov etmək üçün, nə məsələn qohumları ziyarət etmək üçün, nə istirahət, hətta istirahət və əyləncə məqsədi də yoxdur. Sırf elə istəyir ki, getsin, sırf istəyir ki, elə səfər etsin, müəyyən bir məqsədi yoxdur. Ürf arasında, yəni cəmaat arasında bu faydasız və bihudə səfər hesab olunarsa, alimlərimiz buyurublar ki, burada əgər məqsədi günah olmazsa, bu səfər haram səfər hesab olunmur və bu təqdirdə namazları qəsr qılmalıdır və orucu da səhih deyil. Həmçinin Ayətullah Xameneyi və Ayətullah Məkarım Şirazinin də rəyi belədir. Yəni, bu səfər haram səfər hesab olunmur. Hərçənd bihudə və faydasız olsa belə, heç bir məqsəd güdülməsə də belə, yenə də o şəri məsafə və digər şərtlər olduğu təqdirdə namazlarını qəsr qılmalıdır və oruc tuta bilməz. Lakin Ayətullah Sistaninin nəzərinə əsasən, əgər həqiqətən də xalq arasında, cəmaat arasında bu səfər pus bir səfər hesab olunarsa və heç bir faydası olmayan səfər hesab olunarsa və hətta müsafirin özünü yəni nəzərə almaqla, onun məqsədini nəzərə almaqla heç bir faydası olmayan bihudə səfər hesab olunarsa cəmaat arasında, digər şərtlər də əgər yerində olarsa, məsələn, o məsafə və niyyət məsələsi və digər şərtlər də olarsa, vacib ehtiyata əsasən bu səfərdə namazlarını həm tam qılmalıdır, həm də qəsr olaraq yerinə yetirməlidir. 13-cü məsələ gəzinti və istirahət səfəridir. Əgər bir insan sırf gəzinti üçün və istirahət məqsədi ilə səfərə gedərsə, burada da alimlərimiz buyurublar ki, bu səfər haram hesab edilmir, haram səfər sayılmır və gəzinti və istirahət məqsədi ilə edilən bu səfərdə insan gərək namazlarını qəsr olaraq yerinə yetirsin və oruc tuta bilməz. Təbii ki, digər şərtlər də gərək öz yerində olsun, o məsafəni getmək, şəri məsafəyə çatmaq və bu niyyətdə olmaq, əvvəlcədən şəri məsafə miqdarında getməyi niyyət etmək və s. digər şərtlər də yerində olarsa, bu şəxs şəri baxımından müsafir sayılır və namazlarını qəsr qılmalıdır. Bura qədər biz 5-ci şərt barəsində söhbət etdik, səfərin haram olmaması
səfəri şərti barəsində danışdıq. Və 6-cı şərt, bu gündən inşallah 6-cı şərt barəsində söhbət edəcəyik və düşünürəm bir neçə dərs bu şərtin üstündə qalacaq. Mühim şərtlərdən biridir və diqqət olması şərtlərdən biridir. O da insanın çox səfər edən olmamasıdır. Kəsirüs səfər olmamasıdır. Əgər bir insan kəsirüs səfər olarsa, kəsirüs səfər bir fikhi termindir və çox səfər edən şəxsə deyilir. Adi halda, baxın, insan təbiidir ki, müəyyən səfərlərə gedir, bəzən ticarət məqsədi ilə, bəzən qohumları ziyarət məqsədi ilə, bəzən həkimə gedir, yaxud idari məsələlər məqsədi ilə səfərə çıxmalı olur. Bu kimi səfərlər onun üçün adi səfərlər hesab olunur. Amma bəzən də insan öz peşəsi ilə əlaqədar səfərə gedir, öz işi ilə əlaqədar səfərlərə çıxır və əgər öz peşəsi ilə əlaqədar səfərləri adi səfərlərindən çox olarsa, alimlərimiz buyurublar ki, bu şəxs kəsirus səfər hesab olunur. Yəni, çox səfər edən şəxs hesab olunur və belə insan, belə bir şəxs səfərdə namazlarını tam qılmalıdır və orucunu da gərək tutsun. Kəsirus səfərin ümumiyyətlə müştəhidlər arasında hazır ki, qeyd edəcəyimiz, yəni bu kitabda qeyd edəcəyimiz Ayətullah Xameneyi, Ayətullah Sistani və Ayətullah Məkarim Şirazinin nəzərlərinə əsasən, inşallah gələcəkdə qeyd olunacaq bunun meyyarı nədir. Amma əsas meyyar onun cəmaat arasında səfərlərinin çox olmasıdır. Amma çox nəyə deyilir, çox nə qədərdir, bu çoxluğun meyyarı nə qədərdir? İnşallah gələcək dərslərimizdə bu barədə söhbət edəcəyik. Ümumi şəkildə peşə ilə əlaqədar olan səfərləri biz bir neçə yerə bölə bilərik. Bunların hərəsinin də ola bilsin ki, özünün xas məsələsi, özünün xas hökmləri olsun. Birinci hal, səfər etmək insanın özünün peşəsidir. Yəni, bunun işi ümumiyyətlə səfər etməkdir və işi elə səfərlə baş tutur. Buna misal olaraq taksi sürücülərini, yaxud avtobus sürücülərini, gəmiçiləri, tur başçılarını misal vurmaq olar ki, bunların işi elə özü səfər etməkdir. Səfər bunların işidir. Bütün müştəhidlərin nəzərinə əsasən, həmçinin Ayətullah Xameneyi, Ayətullah Sistani və Ayətullah Məkarim Şirazi cənablarının nəzərinə əsasən, bu halda insan kəsirüs səfər hesab olunur, əgər təbii ki, o meyyara uyğun olarsa və namazlarını gərək bu səfərlərdə tam olaraq yerinə yetirsin və orucunu da gərək tutsun. İkinci hal, səfər etmək onun işinin müqəddiməsi ola bilər. Yəni, işi səfər deyil. Səfər etmək onun işi deyil. Lakin, səfər edir ki, öz işini yerinə yetirsin. Səfər etmək onun işinin müqəddiməsidir. Misal üçün buna başqa şəhərdə işləyən, məsələn, müəllimələri misal vurmaq olar. Tutaq ki, bir şəhərdə yaşayır, öz vətənidir, amma başqa bir şəhərdə müəllim işləyir. Yaxud da hansısa bir idarədə bir işi var, idarə işçisidir, amma başqa bir şəhərdədir. Bu səfər edir ki, getsin o idarədə, yaxud da məktəbdə öz işini yerinə getirsin. Sırf səfər etmək bunun məqsədi deyil, bəlkə əsas məqsədi o işdir, lakin o iş səfər olmadan yerinə yetirilə bilmir. Bunun başqa bir misalı da səyyar tacirlər ola bilər, yaxud səyyar ustaları buna misal gətirmək olar. Ki, onların müəyyən bir şəhərdə işləri yoxdur. Məsələn, onlara zəng edirlər, deyirlər ki, məsələn, filan yerdə iş var. Bir günlük, məsələn, iki günlük səyyar işçidirlər, səyyar ustadırlar, gedirlər, işlərini yerinə getirirlər, məsələn, bir gün içində yaxud da bir neçə saat ərzində geri qayıdırlar. Sabahsı gün, məsələn, başqa bir şəhərə ola bilsin ki, səfər etsinlər. Yəni, müəyyən bir şəhər yaxud da müəyyən bir məkan bunların iş yeri deyil. İş yerləri müxtəlifdir, məlum da deyil. Amma
bilirlər ki, bu şəri məsafəni gedirlər. İndi ayda müəyyən miqdarda, müəyyən sayda bu səfərə gedirlər. Bu şəxslər də həmçinin alimlərimizin nəzərinə əsasən, əgər o meyyərlərə uyğun olarsa, təbii ki, çox səfər eləyən kəsir-ü səfər sayılır və namazları tam yerinə yetirməlidir. İşlə əlaqə olan, işlə əlaqədar olan üçüncü növ səfər budur ki, səfər etmək onun yaşayışının bir hissəsidir. Daha dəqiq desək, onun həyat tərzidir, yəni səfər etmək onun həyat tərzidir. Buna misal olaraq köçəri həyat sürən tərəkəmələri misal gətirmək olar ki, onlar bildiyiniz kimi bir yerdə daimi şəkildə qalmırlar. Evləri özləri ilə birgə daşıyırlar sanki. Buna bəzən də elə bu şəkildə təbir olunur, yəni evi özü ilə olan şəxslər. Yəni, müəyyən bir şəhərdə, kənddə, yaxud müəyyən bir məkanda vətənləri yoxdur. Onlar elə daim köçəri həyat sürürlər. Bir müddət, məsələn, müəyyən bir şəhərdə qalırlar, bir müddət gedib başqa bir kənddə qalırlar, səhralıqda yaxud da qalırlar və s. Bu cürə köçəri həyat tərzi sürürlər. Bunların da təbii olaraq öz hökmləri var. Alimlərimizin əksəriyyəti, demək olar ki, hamısı bu şəxsləri də, belə köçəri həyat sürən şəxsləri də kəsir-ü səfərin hökmündə biliblər və buyurublar ki, namazları gərək tam qılsınlar bu şəxslər, harada olurlarsa olsunlar və orucları da səhihdir. Dördüncü növ isə biz bunu təsəvvür edə bilərik ki, bir şəxsin səfəri iş üçün deyil, lakin kəsir-ü səfərin meyyarları onda var, iş üçün getmir. Gəzinti üçün, məsələn, gedir, yaxud da həkimə gedir, yaxud başqa məqsədlərlə səfər edir. Lakin onun bu səfərləri adi səfərlərindən çox olur. Və qeyd edəcəyimiz o meyyarlar bunda var. Burada nə etməlidir? Əksər alimlərin nəzərinə əsasən belə şəxsin səfəri kəsir-ü səfərdən hesab olunmur. Yəni, çox səfər edən hesab olunmur. Hərsən ki, məsələn, bir ay ərzində 10 dəfə, 15 dəfə də hətta səfərə getmiş olsa da belə, yenə də kəsir-ü səfər sayılmır və nəticə olaraq namazlarını bu səfərlərdə qəsr olaraq yerinə yetirməlidir və oruz tuta bilməz. Lakin, Ayətullah Sistanın nəzərinə əsasən, əgər qeyd edəcəyimiz bu meyyarlarla uyğun olarsa, bu şəxs də kəsir-ü səfər sayılır və namazlarını bu səfərdə tam şəkildə yerinə yetirməlidir, orucunu da tutmalıdır. Biz qısa olaraq bu məsələlərə işarə elədik. İnşallah gələn dərsimizdə bu məsələlərin təfərrüatı ilə tanış olacağıq. Qeyd etdiyimiz bu 3-4 hal ki, səfər üçün, çox səfər edən şəxs üçün zikr elədik. İnşallah bunların daha geniş şəkildə hökmləri ilə tanış olacağıq gələn dərsimizdə. Bugünlük bu qədər kifayət edər. Allah amanında qalın. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.